Avropa Ukraynada müharibənin 10 il uzana biləcəyinə hazır olmalıdır. NATO-nun səlahiyyət müddəti başa çatmaqda olan baş katibi Jens Stoltenberg belə qənaətdədir. Bununla belə alyans rəhbəri hesab edir ki, Qərb tərəfdaşları uzun müddətli müharibəyə hazır olduqlarını nə qədər qətiyyətlə nümayiş etdirsələr, o bir o qədər tez başa çata bilər. Stoltenberg növbəti dəfə NATO-ya üzv Avropa ölkələrini Ukraynaya yardımı artırmağa çağırıb. Ukraynaya uzun müddət yardım etməkdə qərarlı olduğumuzu çox aydın şəkildə nümayiş etdirsək, o zaman Ukraynanın suveren, müstəqil dövlət kimi qalib gəlməsini təmin edən həll üçün şərait yaratmış oluruq, deyə Stoltenberg vurğulayıb.